Real televiziyasının Rusya büro səfirdədir. Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramovun Rusiyaya işgüzar səfəri davam edir və qeyd edim ki, səfər çərçivəsində Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov Rusiyanın xarici işlər naziri Sergey Lavrovla görüşdü və görüş Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evində baş tutdu. Qeyd edim ki, görüşdə ilkin olaraq iki ölkə naziri təkbətək görüşdü və sonra görüş geniş tərkibdə davam etdirildi və bundan sonra jurnalistlərə hər iki ölkənin Xarici İşlər Naziri jurnalistlər qarşısında mətbuat konfransı keçirdilər və qeyd edim ki, mətbuat konfransı zamanı ilkin olaraq iki ölkə naziri 2023-2024-cü illər üçün Rusiyanın və Azərbaycanın Xarici İşlər Nazirlikləri arasında məsləhətləşmələr planını imzaladılar və nəzərə çatdırmaq istərdim ki, bu sənəd Azərbaycan Xarici İşlər Nazirinin Rusiyaya səfəri zamanı imzalanan yeganə sənəd oldu və bundan başqa hər iki ölkənin naziri jurnalistlər qarşısında Rusiya və Azərbaycan arasında diplomatik əlaqələrin 30 illiyinə həsr olunmuş poçt markasında təqdim etdilər. Bundan başqa mətbuat konfransı zamanı həmçinin Azərbaycan və Rusiya arasında diplomatik münasibətlərin hüquqi sənədlər toplusunun təqdimatı da keçirildi. Və qeyd edim ki, mətbuat konfransı zamanı jurnalistləri maraqlandıran ən əsas məsələlərdən biri Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanması məsələsi oldu. Həm Rusiyalı jurnalistlər, həm də Azərbaycanlı jurnalistlər bununla bağlı suallar səsləndirdilər. Suala cavab olaraq Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov qeyd etdi ki, Rusiyanın sülh müqaviləsi imzalanması ilə bağlı hər iki tərəfə təklifi var və bu təklifi verib və nəzərət çatdırdı ki, iki ölkə arasında sülh müqaviləsi Almata bəyannaməsinə əsasən baş tutacaq və Lavrov qeyd etdi ki, hər iki ölkə Brüsseldə bununla bağlı razılığa gəliblər və Almata bəyannaməsinə əsasında iki ölkə arasında sülh müqaviləsinin bağlanması isə bu istiqamətdə addımlar atmağı daha da yüngünləşdirir. Qeyd edim ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayram isə öz növbəsində bildirdi ki, Ermənistan tərəfinə üçüncü rəylər paketini artıq təqdim edib və qeyd etdi ki, və Azərbaycan naziri qeyd edib ki, bu ilin sonuna kimi Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi üzrə danışıqların üçüncü mərhələsinin keçirilməsi mümkündür. Və qeyd etmək istərdim ki, bugünkü mətbuat konfransında Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov onu da bildirdi ki, bugünkü görüş əsasında 3+3 formatı da müzakirə edildi və Sergey Lavrov qeyd etdi ki, bu formatda yeni bir görüşün keçirilməsi də müzakirə olunur və nəzərdə tutulur. Azərbaycan jurnalistlərini maraqlandıran, Azərbaycan tərəfini maraqlandıran bir məsələ də bugün müzakirə olunub və bu barədə də Rusiyanın Xarici İşlər Naziri qeyd etdi və Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirdi ki, bugünkü görüşdə sülhməramlı qüvvələrin yerləşdirilməsi zonasında ekoloji vəziyyət də müzakirə edildi və qeyd edim ki, bununla bağlı bu ayın əvvəlində elə problemlər yaşanmışdı. Rusiyalı nazir isə qeyd etdi ki, Rusiyalı sülh məramlılar üç tərəfli razılaşmanın müddəalarının həyata keçirilməsi üçün əlindən gələni edirlər. Bu sahada çatdırmaq istədiklərim bunlardan ibarətdir. Realda qalın.